Salam bura bax kanal izləyiciləri və abunəçiləri. Burada gördüyünüz kimi Antbis abunə mərkəzidir. Siz Türkiyədə Antalya şəhərində 2 lira 50 kuruşa velosiped kiralaya bilərsiniz. Yəni saat qiyməti odur. İndi mən sizə məlumat verəcəm bunu necə kiralamaq lazımdır. Burada gördüyünüz kimi Antbis abunə mərkəzidir. Şəhərin mərkəzində yerləşir. Bu məntəqəyə gələrək siz kartı əldə edirsiniz. Kartı əldə edəndən sonra artıq gəlirsiniz velosipedlərin yanında xüsusi aparatlar var. Kartı yaxınlaşdırırsınız və orada sizə xüsusi PIN kodu olur. O PIN kodundan siz velosipedi kiralaya bilərsiniz. 1 saatin qiyməti 2.50 kuruş. Ondan sonra nə qədər yazıldı artıq hesabdan çıxılacaq. Burada aparatı gördüyünüz kimi yaxınlaşdırırsınız kartı aparata, orada kodu yığırsınız. Və velosipedi çıxardıb apara bilərsiniz özünüzlə. Sonra təzədən gələndə bu stasiyonlar qoyulub. Bu stasiyonları taxmaqla içinə velosipedi təhvil verə bilərsiniz. Təhvil verəndən sonra SMS-lə siz mesaj gəlir ki, siz artıq velosipedi təhvil verdiniz. Ya da ki, abunə mərkəzindən kart almaq istəməsəz, siz telefonun Google Play marketindən ya da ki, Apple Store market var. Min tətbiqi, yəni uygulamanı yükləyə bilərsiniz. Uygulamanın adı, yəni tətbiqin adı Antbis proqramıdır, əpsi. Onu yükləyəndən sonra telefona, siz telefonunuzla qeydiyyatdan keçirsiniz və velosipedi proqram üzərindən kiralaya bilərsiniz. Burada ümumi məlumatdır, xüsusi avtomatdır. Bu avtomatlardan da kiralaya bilərsiniz velosipedi. Burada qeyd olunur, nasıl kiralanır. Xüsusi monitorlarda var avtomatın üstündə, o monitorlarda hamısı qeyd olunur. Bu stasiyonlardan hər yerdə var, Antalya'da, Konyaaltı tərəfdədir. Xüsusi velosiped zolağı da çəkiblər yolun parkın qırağında, Konyaaltı parkın qırağında. Oradan velosipedi rahat sürə bilərsiniz. Yəni orada maşınlar gedib gəlmir. Velosipedlər çox yaxşıdır, rahatdır və saat hesabı hesablanacaq. Ona görə götürəndə də SMS gələcək sizin telefonunuza, təhvil verəndə də SMS gələcək. Artıq yaxınlaşdırırsan bax belə, artıq orada PIN kodu yığırsan və velosipedi götürə bilərsiniz. PIN kod yadınızdan çıxsa, siz girib Antbis uygulamasından, tətbiqindən orada PIN kodu dəyişə bilərsiniz. Nə kartın görünüşü bu şəkildədir. Yəni, adi avtobus kartına oxşayır. Karta istənilən məbləği yüklə bilərsiniz. Nəzərdə çatdırın ki, abunə mərkəzinə gedib karta əldə edən zamanı məsləhət görərdim karta çoxlu bir pul yükləsiniz ki, bir də yol ölçməsiniz ora. Çünki şəhərin mərkəzindədir, biraz yol aparır ona görə. Yükləyəndə də bir dəfəli yüklün 50 lira ya 100 lira imkan daxilində. Məbləği başqa cürə də yükləmək olar. Onu ancaq Antbis tətbiqi vasitəsilə telefonunuzda daxil olunsunuz Antbis tətbiqinə. Telefon nömrəsini daxil edirsiniz, qeydiyyatdan keçirsiniz. Orada siz istənilən bank kartını daxil etməklə yükləyə bilərsiniz. Yəni istənilən məbləği Antbis kartınıza balansında yükləyə bilərsiniz. İstənilən vaxtı siz kartdan da kirayı götürə bilərsiniz velosipedi. Kart olmadığı zaman Antbis tətbiqi vasitəsilə deməli kiralaya bilərsiniz velosipedi. Avtomatın üstündə xəritə var. Xəritədə stasiyonların olduğu yeri göstərir. Yəni velosiped kiralamaq stasiyonların yerini göstərir. Siz orada velosipedi həm kiralaya bilərsiniz, həm də təhvil verə bilərsiniz. Orada qeyd olunub bütün xəritədə məlumatlar, yəni üstündə qeyd olunub stasiyonlar Konyaaltı bulvarında, yəni parkında harda yerləşir. Bu dənizin qırağındadır. Yəni dənizin qırağında parkdır. Parkın qırağında da velosiped yolu var. Siz velosipedi sürdükcə görəcəksiniz o stasiyonları. Burada da gördüyünüz kimi avtomatdır. Avtomatda da siz istəsəz balansınızı artıra bilərsiniz. Kartın balansınızı öyrənə bilərsiniz. Yəni kredit kartdan da əldə edə bilərsiniz velosiped, yəni kirayı götürə bilərsiniz. Əgər sizin kartınız yoxdursa, tətbiqiniz yoxdursa telefonunuzda, turist kimi gəlmişsinizsə bura, onda siz deməli kiralaya bilərsiniz velosipedi. Ancaq plastik kartınız olmalıdır, yəni bank kartı, Mastercard, Visa, o kartlarla da kiralaya bilərsiniz. Yaxşı olardı ki, Antbis velosiped kartını siz əldə eləyəsiniz. O kartdan daha rahatdır velosipedi kiralamağa və rahat da siz velosipedi istənilən vaxtı kirala da bilərsiniz, təhvil də verə bilərsiniz. Dostlar,
Kanalıma abunə olun, yeni videolar izləməyi unutmayın. Antalya haqqında məlumatlandırıcı videolar paylaşacağam. Təşəkkür edirəm sizə, çox sağ olun, sağ olun.